Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Niftullah Fətullah oğlu Əsgərov vəfat edib. Qaynar info xəbər verir ki, Niftullah Əsgərov uzun sürən xəstəlikdən sonra bugün səhər saatlarında vəfat edib. Qeyd edək ki, Niftullah Əsgərov 5 iyul 1959-cu ildə Lənkəran rayonunun Girdəni kəndində anadan olub. 1995-ci ildən Lənkəran Dövlət Dram Teatrının aktyoru kimi çalışıb. Teatrda Qənizadənin Xor-xor əsərində Seyfullah, İsim Əlikzadənin Gəl qohum olağında Cəmal, Hüseyin Əbbaszadənin Həzi Asanovda Bekişvilli, Üzeyir Hacıbəyovun olanlardan keçənlərdən Atam oğlan əmi, Nəcəf bəy Vəzirovun Hacı Qəmbərində Qıdıkir və s. obrazlara səhnə həyatı verib. Paralel olaraq My Name is İntiqam, My Name is İntiqam 2, Bayram Axşamı, Big Əhvalatı, Vəziyyət Rusça, Elçilik və başqa filmlərdə Bizim Əhməd Haradadır, Xalxın Evi və s. seriallarında aktyor kimi çəkilib. 2014-cü ildə teatrın inkişafında xidmətlərinə görə Mədəniyyət Nazirliyinin Fəxri Mədəniyyət İşçisi Döş Nişanı ilə təltif olunub. 2018-ci ildə Azərbaycan Respublikasının Əməkdar Artisti Fəxri adına layiq görülüb. Niftullah Əsgərov uzun sürən xəstəlikdən sonra 2024-cü il yanvarın 22-si səhər saatlarında vəfat edib. Allah rəhmət eləsin.